Adətən özünüzü necə qoruyursunuz? Nədən? Ümumiyyətlə. Qorumaq deyəndə ağlınıza nə gəlir yəni? Qorumaq deyəndə ki, çox şey ağlıma gəlir hal-hazırda. Yəni, əsasən, küçədə olan axmaq insanlardan qorumaq fikirləşirəm. Ən önəmlisi. Yəni, yersiz insanlardan da, yersiz sataşmaqları var bəzi insanların. Kesinlikle, məsəl üçün, 4 nəfər içib, küçədə gedirəm 28-də. Həb məni çiğin atır. Deyirəm, nə olub heç nə. Niyə belə gedirsən mənə deyir. Yəni, mənası şeylər, belə şeylərdən biraz qorunmaq lazımdır. Özümü ingilis kimi göstərirəm, xarici vətəndaş kimi göstərirəm. Ha, o kömək edir. Xarici vətəndaşa hörmət edirlər də. Dəcə, axşam işdən çıxanda məsələn, əgər sənin yerli vətəndaş olduğunu bilirlərsə, replikalar atırlar da. Əgər xarici vətəndaş kimi özünü təqdim edirsən, dəcə sənə kömək eləmək istəyir, hətta evinə ötürmək elə istəyirlər. Də çox belə qonaqpərvər olurlar, hə. İlk aklıma gələn döyüşmə. Hə, boks, döyüşmə. İlk aklıma gələn o. Və yaxud da kaçma. Doğrudan məndə də elə bir vəziyyət yaranmayıb ki, özümü qorumaya ehtiyacı duyum. Buna görə bu barədə bir fikrim yoxdur. Özümüzü necə qoruyuruq? Yəni, birinci bizi Allah qoruyur, ikinci də hər hansısa bir idmana gedib eləntinə bir şey. Bir dəqiqə saxlara. Ümumiyyətlə, beyninizə hiç gələn. Sualı bir də təkrar. Adətən özünüzü necə qoruyursunuz? Əsasən, sağlamlıqdır. Daha sonra... Bu qədər kifayət edir. Mən özümü necə qoruyuram? İlk öncə insanlardan qoruyuram özümü. Çünki insana xəstəlik də versə, Allahdan şəfa istəyirsən, Allah insana şəfa verir. Amma insanlardan nəyisə istəsən, insanlardan qorumaq lazımdır. Yəni, qorumaq əgər fiziki bir müdahilə isə, gərəkli yerdə polisə müdahilə etmək çalışıram. Amma burada polisə də pek güvenəmiyorsun. Olay biraz, yəni, rüşvətə döndüyü üçün neyin olacağını biləmiyorsun. İlk ağlıma gələn. Belə. Belə. Əgər sağlamlıq mövzusudursa, məlum məsələdir, yəni. Amma kimdənsə qorumaq mövzusudursa, daha çox dostluğa üstünlüyü verirəm, ona görə mənim heç vaxt belə problemim olmur. Başqa sual yoxdur. Məsələn, çalışıram, əynimi yaxşı giyinəyim, soyuğa qarşı xəstələnməkdə, nə bilim? İlk ağlıma gələn, yəni, belə deyəkdir, yaxşı insanlarla, inandığım insanlarla. Onlardan özünüzü qoruyursunuz? Yox, onlarla özümü qoruyuram. İstənilən hallarda? Bəli, istənilən, həm də əlavə vasitələrə ehtiyac duymuram. Hələ ki, elə bir ciddi bir hadisi olmur özümü qorumaya ehtiyacı duyduğum. Amma ki, sözlərimlə mən özümü qoruya bilərəm, bəlkə də. Bitər sual oldu, mən sual oldu. İlk ağlınıza gələn? İlk ağlıma gələn prezervativ idi sözümüzdür, amma sonra intellekt bazası ilə bəzən özünü qoruya bilirsən, bəzən fiziki gücünə. Baxır da, yəni, situasiyaya baxır. Ya. Onsu? Yox, sığorta daha yaxşıdır.